M cool ümumiyyətlə cool avtomobildir. Bəlkə də M cool demək olar buna. 1.5 litrli turbo mühərrik yatır kapot altında, 177 at gücü hasil eləyir. Bayaq dediyim kimi ümumiyyətlə çöl görüntüsündən elə bilirsən ki, bu elektromobildir. Çünki ancaq elektromobillər bugünkü gün tendensiyaya uyğun olaraq futuristik tərzdə dizayn olunur. GS-nin ümumiyyətlə dizayn ənənələrinə baxsaq, onun üçün elektromobil yaxud da axıyanmalı avtomobil olmağına baxmayaraq futuristik dizayn öndə olmalıdır. Sürücünün iş yeri olduqca rahatdır. Deyək ki, bu 10 inçlik ön monitor ümumiyyətlə gözümün qarşısında böyük bir hasara çevrilmir. Oturma pozisiyası hündür olduğundan avtomobilin ön hissəsinin yanlarını tam şəkildə görə bilirsən. Deyək ki, dar bir yolda araya girmək istəsə, qarşıda hərəkət etsə, sizə rahat olacaq məsafələri ölçmək. Sürətlənmə kifayət qədər yaxşıdır avtomobildə. Benzin sərfiyyatı ortalama 7 litrdir. 7 litr 92 oktanlı benzin işlədə bilir. Qarışıq rejimdə bu qarışıq rejimə aid göstəricidir. Dizayn baxımından salonda ergonomika əla işlənilib. Sürücünün əl altında çox az analog düymələr var. Demək olar ki, bütün idarə etmə bu 10 inçlik ön monitora inteqrasiya olunub və lazımi bütün funksiyaları rahat şəkildə idarə edə bilirsən. Hal-hazırda oturacaqların ventilyasiyası işləyir və o kondisioner işləməsə də kifayət qədər belə içəridə sərinlik hissi verir sənə. M-Cool-un səs izolyasiyası olduqca yaxşıdır. Qeyri-adi bir səs izolyasiyası var. Məsələn, burada şüşələr tək qat olmağına baxmayaraq, avtomobildə qəribə bir səssizlik var. Bu lüks avtomobillərin bir özəlliyidir ki, azda küləkli bir şəraitli yerdəyik, amma səs izolyasiyası olduqca yaxşıdır. Təkərlərdən gələn hava, çöldə ətraf mühitdə olan küləkli bir səs yoxdur avtomobildə. Qəribə bir səssizlik var. Qeyri-adi dizaynı var. Öncədən dediyim kimi sizə rahat şəkildə transmissiyanı arxaya keçid eləyirsən, idarə etmə ümumiyyətlə yağ kimidir. Sükan olduqca yumşaqdır. Baxın, bu sükanı şəhər şəraitində idarə etmə görünür. Necə rahatçılıq verəcək sizə. 360 dərəcə kamera anında aktiv olur. Sürətlənmə testlərindən uğurla keçən bir avtomobildir. Əyləcləmə testlərindən də eləcə də uğurla keçib. Bir sıra amerikanlı, koreyalı rəqiblərini əyləcləmə testlərində geridə qoyub. Buna heç qeyri-adi bir iş kimi baxmaq lazım deyil. GS markası olduqca güclü, məşhur bir markadır ki, avtomobillərin istehsalında xüsusi diqqətlə yanaşır, kiçik detallara da fikir verirlər. Sürücü və sərnişin yerində, avtomobilin ön hissəsində sanki arxada oturmursan, geniş bir diz məsafəsi var. Avtomobildə rahat şəkildə belə arxaya oturub idarə edirsən, sanki belə Yapon off-roadlarındakı salon genişliyi var burada. Sürətlənmə çox yaxşıdır. Amanda 5 litrli turbo mühərrikə görə 177 at gücünə görə əla sürətlənməsi var. Qarışıq rejimdə 7 litr yanacaq işlətmək də bunun üçün belə ergonomikla, bu funksionallıqla, bu özəlliklərlə, bu müasir innovativ həllərlə öz qiymətinə görə əla bir avtomobildir. M-Cool-da bir sıra təhlükəsizlik assistentləri var. Zolağa nəzarət, adaptiv cruise control, öndəki avtomobilə görə məsafənin avtomatik təyin olunması, active brake assist var ki, öndə olan avtomobilin sərt əyləcləmə vaxtı xəbərdarlıq edir, avtomobili dayandırır. Sürət nişanlarının tanınması var, həmçinin zolağa nəzarət, sükan idarə olunması falan. Bütün innovativ hal-hazırda nə funksionallığı varsa M-Cool-a tətbiq olunub. Ön çəkimli avtomobildir. Dinamik həyat sürənlər üçün çox əla seçim olacaq bu avtomobil. 92 oktanlı benzini rahat şəkildə işlədir. Ümumiyyətlə istehsalçı da deyir ki, 92 oktan var buna. Rahat ol. Yəni premium benzin tələbi yoxdur. Deyə bilərsiniz ki, turbo mühərrikdir, necə yoxdur? 95 oktan ona vurmaq lazımdır. Bu istehsalçı alış üçün deyir belə falan. 92 oktanlı benzinlə rahat şəkildə işləyir bu uzun-uzun müddətlər, yəni testlərdən keçib. Cənub Şərqi Asiya ölkələrində də eyni ilə ən çox satılan Çin istehsalı avtomobillərdən biridir GS M-Cool. Yəni çox uğurlu modellərdən biridir.